7 C 8 B 9 A 10 E informatika termini. Bak, informatika termini hansı terminle birleşmesi denilecek? İnformasiyanın avtomatika. Deməli, avtomatlaşdırılmış informasiya elmalı sayısı adlandırmaq için informatika termini istifadə olunur. Kamildə Kamil, bak, gələn dəfə düzəl. Bir dəfə bulmadığımız bir şeyin sonunda. İnformatika termini iki sözdən yaranır. Biri informasiya, birisi nə? Mən də ikisində yoxdur. Yox, keyif, market yox. Ay, bak, ikisini də tapmışam, birincisi almayı yapmışam. Al, onu deyim. Göstərim. Göstərim. Düzdür, da. Dedi ki, qarşıqlı əlaqə vasitələrində informatikada interfeys deyilir. Qarşıqlı əlaqə vasitələri nədir? Bax, bir şey deyim. Tutaq ki, mən burada mouse yaxud klaviaturanı qoşuram sistem qurumuna. Düzdür. Bunu taxdığım yerin özü interfeysdir. Ora nə deyilir? Giriş-çıxış interfeysdir. USB portu interfeysdir. PS2 portu interfeysdir. Arkadaş, hayatımızın informasiyasız təsəvvür edə bilmək. Bütün gün oradan buradan informasiya alır. Hətta atalar sözümüz də var. Qulaq gündə bir söz eşitməsi kar olur. İnformasiyanı biz 5 duyğu orqanımız vasitəsilə alırıq. Gözlərimiz, gözlə aldığımız informasiya deyil, vizual informasiya. Qulaqlarımız, qulaqla aldığımızda deyil, audio informasiya. Ondan sonra alırıq burnumuz vasitəsi, qoxu informasiyası. Dilimiz vasitəsi aldığımız dad informasiyası. Bir de dəri vasitəsindən aldığımız daktil informasiyası. Ümumiyyətlə, arkadaşlar, 4 dənə informasiya prosesi var. Qəbuldur, yəni alınma. Saxlanmadır, ötürülmədir, bir de emaldır. Bəzi hallarda informasiyanın qorunmasını informasiya prosesi adlandırırlar. Sonra informasiyanı biz ötürməliyik. Çünki informasiyanı biz ötürməsək, cəmiyyət inkişaf edilməz. Təsəvvür edin ki, Newton ümumdünyə cazibə qanunu kəşf edilir. Amma elə kimə demir. İnformasiyanın ötürülməsini qəbulsuz təsəvvür eləmək mümkündür. Çünki biri ötürəndə, o birisi qəbul edilir. Ona görə də informasiyanın ötürülməsi üçün 3 dənə amil lazımdır. Biri informasiya mənbəyi, digəri informasiya qəbul edici, bir də onun arasında rabitə qanunu. Məsələn, indi bir dənə söz deyilmək, tutaq ki, hərəmizin başlarında bir balon keçirdiklər, içində hava var. Amma vakumdayıq özümüz. Mən danışsam, sən eşitəcəksən mi?